Nərimanov rayonunda yol nəqliyyat hadisəsi baş verib. Oxuaz xəbər verir ki, qəza Heydərliyev prospektinin rayon ərazisinə düşən hissəsində qeydə alınıb. Belə ki, Opel markalı nəqliyyat vasitəsinin sürücüsü nasazlıq səbəbindən idarə etməni itirib. Bu zaman avtomobil əsas və köməkçi yolun ortasında olan ara kəsməyə çırpılıb. Hadisə nəticəsində avtomobilin yanacaq şənnə və motor hissəsinə ziyan dəydiyindən nəqliyyat vasitəsindəki benzin və yağ yola dağılıb. Qəza zamanı xəsarət alan olmasa da, avtomobil deformasiyaya uğrayıb. Əraziyə dövlət yol polisi əməkdaşları cəlb edilib. Hadisənin təfərrüatı araşdırılır.